ve müdafiə komitəsinin sədri idi. Yəni hər regionda bizim qüvvələrimiz var idi və hamı bir hadisə olanda səfərbər olurdu. Məsələn Sədrəyə Ordubaddan da gəldilər bir gün, mən İlqar bəyə dedim ki, lazım deyil. Siz o Xorxatdan da hücum var idi, Soyuğa hücum var idi, Çotan Çilitə hücumlar var idi. Göygölün üstündən də orada açmalar olurdu. Mən dedim siz orada öz mövqeyinizdə qalın, burada kifayət qədər qüvvə var. Yəni orada əli silah tutan, qeyrəti olan hər kəs döyüşürdü. Yenə deyirəm, mən Naxçıvan tərəfə 3 dənə post qoydum, Erməni tərəfə 1 dənə. Öz istəyirəm. Yavaş keçən, balta tutan, oraq keçən. Komandir, bir dəqiqə, bir dəqiqə. Bu şeyi mütləq deməkdən yadıma saldı. Dostlar, dünən Oğuz TV-də hörmətli Ümid Partiyasının sədri İqbal Ağazadə çıxış edəndə bilirsiniz ki, xalqımızı nə qədər aşağıladı, nə qədər təhqir elədi açıq şəkildə ki, güya xalq fərari oldu, nə bilim, cəmaat getmirdi müharibəyə, qaçırdılar, zorla tuturdular. Əslən vətənlər, fərari bütün millətlərdə olur. Bütün millətlərdə. Amma bunu İqbal Ağazadə kimi güya özün partiya sədri elan edən bir adamın durub efirdən bu formada deyib xalqı ruhdan salması bu ya siyasi savadsızlığın nəticəsidir ya da çox qorxulu və məkirli bir niyyətin əlamətidir. Bir baxın, Səhvuş bəy dediyi adıma düşdü. Sərdar bəy, Səhvuş bəy mənə o vaxt danışırdı ki, xəbər çatdı ki, ermənilər sədərək hüzum edib. Əslən vətənlər, Cəhri kəndi mənim doğulduğum kənd Ordubadının sədrənin düz ortasındadır. Yəni Ordubadlılar gəlirlər Naxçıvandan, bizim kənd elə bir 15 kilometrdir gəlir Naxçıvana, 4 yol deyirlər. O yoldan sağa dönür gedir sədrəyə, sonra görə Ordubada. Sədər bəy deyir ki, biz maşınla gələn, piyada gələn Cəhirdən gəlir gedir sədrəyə. Səhər tezdəndir. Biz çatdıq 4 yola ki, Ordubadlılar əllərində yaba, ləbri, balta, nə, Allahımıza gedirlər. Hara gedirsiniz siz? Kimə sədərəyə hücum olubdu. İqbal Ağazadə, İqbal bəy, hörmətli İqbal bəy, hörmətli partiya sədri. Xalqın sən bu gözəlliyin, qəhrəmanlığın, kişiliyin qoyub, sən nə 2-3 nəfər, 5-6 dənə o negativdən danışırsan? Xalqı onun gözəl nümunələri ilə ruhlandırmaq, özünə tanıtmaq əvəzinə bu xalqı ruhdan salmaqdan məqsədiniz nədir, əzəm vətənlər? Sərdar bəy deyir ki, Siyavuş, deyir mən, dedik ki, acaba hara gedirsiniz, silah yox, dedirlər ki, gedirik, kim ölər, onun silahını götürərik. Yaralanlar, hamında sözü oydu. Bəli, nəyimiz var, vuruşacaq. Həm milləti belə böyük saxlamaq, tərb eləmək lazımdır. Belə millətə qalib gəlmək olarmı? Məsələ budur. Yoxsa, sən adamların silahını yığ, Qarabağda bizə neynədilər? Qarabağda elə böyük bir xəyanət yaratdılar ki, böyük bir cinayət oldu xalqa qarşı. Xalqı silahını aldılar, ov çəngilə qədər. Xalqı qoydular başsız, ağırlı başlı xalqı daldan vurdular. Erməniyə qarşı Sabirabaddan, Səhvuş bəy, o vaxtı mən aparmışdım, deməli, Ağdam, Füzuli, Qubatlı, hər yerə Ağdam, deməli, Sabirabaddan, buradan da Sabirabadla salamlayıram. Onlar mənim hamısı pisliyidir, yaxşı mənim qardaş dağımdır. Deməli, nə qədər adam yerləşdirmişdir səngərlərə? Bilirsiniz, neynədilər, əsəl mətəlilər? Sabirabaddan 7-12 Qaratəpə kəndindən gəncləri cinayət iş qaldırıb həbs elədilər ki, Mübariz Sönov adlı bir rəis vardı Qubatlıdan. Siz təsəvvür edirsiniz, Taroğlu və deyəsə əyin kəndləri idi orada, 120 Sabirabadlı uşaqları 5 uşağın Atası ailəsini qoyub getmişdi Qubatlıya. Onun dədəsinin qəbrini qorumaq, o Mübariz Sönovun. Mübariz Sönov Sabirabadda o adamlar haqda dirəyəş qaldırmışdı ki, sən demə bunlar gedib ermənilərin fermalarını dağıdıblar. Baxın ha, biz belə döyüşmüşük, bilməmsə erməni ilə vuruşasan, yoxsa arxadan sən vuranlarla döyüşəsən. Adamların silahını aldılar, cinayətçi qaldırdılar, təqib elədilər. Ahirlərin təzi, özdə acıdan öldürdülər, sonra deyilir, ay nə qaçırsan sən? Şoşubadın, Ağdamlı silahı yoxdursa, Füzulinin silahı yoxdur, nəfər döyüşəcəkdir? Və bu gündə o torpaqların işğalında qaçqınları qıramaq və bu gün proseslərdə qaçqınların fəal olmadığını dilə gətirib olan üzünə vurmaq çox yaramaz hərəkəti, dostlar. Xalq olaraq biz güdəkarıq. O səhrə zonasında olan insanları
təmin eləməlisən, qardaşım. Ne de ki, Naxçıvanın mərkəzindən hüzum eşidən kimi hamı qaçırdı Sədrəyə, Ordubada, Gərmət Atağa. Bizdə bilirsiniz da, Səhuş bəy, cəhərdən yuxarıda payız bu, o Gərmət Atağ Ermənistandır. İlk dəfə oradan atış səsi eşidəndə... Sərdar bəy, yığı kəndin cəmatının, Əbdül qardaşım apar gedirlər ora. Bəzi adamlar deyirlər ki, Cəhəm mənim uşaqla yalan danışır. Sədə bəri bir dəfə yığdım, bir tane o sözü deyəndən avtobusuna, güvə gəzməyədə apardım oraya. Elə deyir, düşmüşdü, bir dər atmağa başladılar. Pərəmbərən düşdü. Dedim, deyirsiniz, yalan deyir ya, hə, ne gizlənirsiniz? Dostlar, budur. Vətənin müdafiəsini təşkil edəndə, baxmazlar ki, sənin ixtisasın nədir, Rəhim Qazıyevin hərbi şey, təsiri var yoxsa yox. Yadınızda bir şey saxlayın. Qeyrətsiz hərbçidənsə, qeyrətli sıravi vətəndaş daha gözəldir. Buyurun.